Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov, Türkiyə Respublikasının Milli Müdafiə Naziri Cənab Yaşar Gülərin dəvəti ilə qardaş ölkəyə işgüzar səfər edib. General Polkovnik Zakir Həsənov 30 avqust Türkiyənin Zəfər Bayramı münasibəti ilə keçiriləcək silsilə tədbirlərində iştirak edəcək. Səfər çərçivəsində həmçinin Müdafiə Nazirinin Türkiyə Respublikası Milli Müdafiə Universitetinin tabeliyindəki xüsusi təyinatlı təhsil müəssisələrində keçirilən buraxılış mərasimlərində iştirakı da planlaşdırılıb.